Mərhum Gənclər və İdman Naziri Azad Rəhimov 2-ci Fəxri Xiyabanda torpağa tapşırılıb. Aprelin 30-unda 56 yaşında vəfat edən Gənclər və İdman Naziri Azad Rəhimovun Bakıda dəfin mərasimi keçirilib. Mərhumun nəşi 2-ci Fəxri Xiyabana gətirilib. Pandemiya səbəbindən məhdud çərçivədə təşkil olunmuş dəfində Nazirlik və Milli Olimpiya Komitəsinin rəsmiləri, mərhumun yaxınları və ailə üzvləri iştirak edib.